Real'dasınız. Türkiye Respublikası'nın Medeniyet ve Turizm Nazirliği'nin kitapxana ve neşriyat işi mütexəssisləri, aynı zamanda Türkiye Milli Kitapxanası'nın direktorlardan ibaret nümayəndə heyəti bugün Bakıdadılar. Onlar hazırda Milli Kitapxanadadılar. Milli Kitapxananın müxtəlif bölmələrində sərgilərdə iştirak etdilər və eyni zamanda Nizami Gəncəvi və Yunus Emre Ortaq Dəyərlərimiz adlı dəyərmi masada konferans oldu və onlar müzakirə olundu bir çox məsələlər. Qeyd edim ki, 2021-ci il Azərbaycan Respublikasında Nizami Gəncəvi ili, Türkiyədə isə Yunus Emre ili qeyd olunur. Nizami Gəncəvinin 880, Yunus Emre'nin isə 700 illiyi qeyd olunur və bununla bağlı Türk dünyası hər iki mütəfəkkirin, dahi mütəfəkkirinin yaradıcılığını müzakirə edirlər və qeyd edim ki, Türkiyə və Azərbaycan arasında eyni zamanda kitabxana sahəsində əməkdaşlıq da nəzərdə tutulub, xüsusən də elektron kitabxana sistemləri eyni zamanda beynəlxalq standartlaşdırımı ilə bağlı təcrübə mübadiləsinin aparılması gözlənilir. Elə bununla bağlı ətraflı məlumatları bizə Milli Kitabxananın direktoru Kərim Tahirov bizə ətraflı məlumat verəcək. Xoş gördük Kərim müəllim. Türkiyə mütəxəssisləri gəlib ölkəmizə. Nə kimi fikir mübadiləsi aparıldı? Çox sağ olun. Bəli, doğrudan da dünəndən Türkiyə Respublikasının Kültür və Turizm Bakanlığının Kitabxanalar və Yayımlar Genel Müdürü və eyni zamanda Türkiyə Milli Kitabxanasının direktoru, başkanı Əli bəy Odabaş başda olmaqla nümayəndə heyəti Bakıdadır. Və bu tədbir bu 4 gün ərzində bir sıra görüşlərimiz nəzərdə tutulur. Bugün artıq siz 2 görüşdə iştirak elədiniz. Birinci görüşümüz Milli Kitabxana ilə tanışlıq oldu. İkinci tədbirimiz isə, görüşü isə Nizami Gəncəvi və Yunus Emre ortaq dəyərlərimiz mövzusunun dəyərmi masası oldu. Alimlərin, ziyalıların və qonaqların iştirakı ilə çox gözəl bir tədbir keçirildi. Həmin tədbirdə Milli Kitabxananın hazırladığı Yunus Emre'yə və Nizami Gəncəviyə həsr olmuş virtual sərgilər və elektron məlumat bazaları təqdim olundu. Orada çıxışlar oldu. Akademik Teymur Kərimin məruzəsi təqdim olundu və mən deyərdim ki, Nizami Gəncəvi ilə Yunus Emre'nin bizim xalqları, ədəbiyyatlarımızı birləşdirən onların ümumi bir nöqtəyə əsaslandığını sübut edən çox ortaq bir paralellər var, ortaq oxşar yerlər var, oxşar hadisələr var, əsərlər var və mən elə bilirəm ki, bunlar haqqında, onların ortaq dəyərimiz olması haqqında danışmaq artıqdır. Çünki uşaq da bilir ki, hansı bir küçədə bir uşağı, bir keçən bir insanı saxlasan, Türkiyədə Nizamidən, Bəxtar Vahabzadədən, nəsə əzbər, Nəsimidən əzbər şeirlər söyləyərlər. Azərbaycanda isə Yunus Emre'dən şeirlər söyləyərlər, onun qiymətli fikirlərini bildirirlər. Bu da həqiqətən bizim bir xalqımızın olmasını, iki dövlət olmasına baxanda eyni bir xalq olmamızı sübut edir və həmişə bir-birimizin yanında olmamızın da mənə elə gəlir ki, kökü bundan gəlir. Dəyərlər, mənəvi dəyərlərimizin ortaq olmasından da xalqlarımızın, dövlətlərimizin bugün bir yerdə olmasına və bir-birinə dayaq olmasına səbəb olmuş. Nə kimi əməkdaşlıq nəzərdə tutulur? Deməli, biz burada bugün bu tədbirdən sonra, sizin bu verilişdən sonra biz milli kitabxanalar arasında kitabxana sahəsində əməkdaşlığın gələcək perspektivlərini müəyyənləşdirəcəyik, müəyyən məsələlər müzakirə edəcəyik. Kitabxanaların avtomatlaşdırılmış idarə etmə sistemi vasitəsilə bir-birinə qovuşması fondlarımızın, kataloqlarımızın birlikdə oxucularımıza həm Türkiyədə, həm Azərbaycanda təqdim olması ilə əlaqədar təcrübə mübadiləsi, avtomatlaşdırma sahəsində əməkdaşlıq, elektron kataloq, elektron kitabxana sahəsində əməkdaşlarımızın gələcək perspektivlərini müəyyənləşdirəcəyik və mənə elə gəlir ki, bizim bax bu gün o qonaqların Bakıya səfəri bu il martın 2-sində hörmətli cənab nazirimiz Anar Kərimovun rəhbərliyi ilə nümayəndə heyətinin Ankara'ya səfərinin, İstanbul'a səfərinin bir bəhrəsidir. Biz orada olarkən Əli bəyin qonağı olmuşduq, Milli Kitabxanada olduq və belə qərara gəldik ki, Bakıda yeni tezliklə görüşək və gələcək işlərimizi birgə iş təcrübəmizin planlarını müəyyənləşdirək. Və bugün 2 saat ərzində bax o işlə məşğul olacağıq və gələn inanıram ki, gələn illərdə əməkdaşlığımız daha da genişlənəcəkdir. Çox sağ olun ətraflı məlumat üçün. Eyni zamanda Türkiyə Milli Kitabxanasının direktoru Ali Odabaş da buradadır və onun da fikirlərini almaq istəyərdik. Xoş gəlmişsiniz ölkəmizə. Milli Kitabxanamızdasınız. Nələri müşahidə elədiniz? İki ölkə arasında hangi əməkdaşlıq nəzərdə tutursunuz?
Hoş bulduk. Kardeş ülke Azerbaycan'da bulunmaktan büyük mutluluk duyuyoruz. Bugün 15 Temmuz darbe girişiminin yıl dönümü. Ülkemizde 5 sene önce bu darbe girişiminde şehit olan vatandaşlarımıza rahmet diliyorum öncelikle. Aynı zamanda hem işgal döneminde 1. Karabağ Savaşı'nda hem de işgalden kurtuluş döneminde 2. Karabağ Savaşı'nda şehit olan Azerbaycanlı kardeşlerimize de rahmet diliyoruz. Diyoruz ki Karabağ Azerbaycan'dır. Kütüphaneler konusunda Kerim Bey'in de bahsettiği gibi ülkemize Azerbaycan Kültür Bakanı'nın ziyareti esnasında ben de bizim bakanlığımızın heyetindeydim. Orada almış olduğumuz bir karar çerçevesinde 4 kişilik bir heyetle ziyarette bulunuyoruz. Ortak olarak neler yapabiliriz? Biz neler yapıyoruz? Burada neler yapılıyor göreceğiz. Bir deneyim mübadelesi, bir emektaşlık mübadelesi çerçevesinde birlikte neler yapabiliriz? Bundan sonra işbirliğimizi, güç birliğimizi daha nasıl arttırabiliriz noktasında bugün ve yarın çalışmalarda bulunacağız. İnanıyorum ki buradaki görüşmelerimiz ve yapmış olduğumuz çalışmalardan sonra bugüne kadar güzel bir biçimde devam eden karşılıklı görüşmeler, işbirliğimiz bundan sonra kütüphanecilik ve yayımcılık alanında her noktada daha fazla artarak devam edecektir. Ülkemizde Nizami Gencevi ili, sizin ülkenizde ise Yunus Emre ilidir. Bununla bağlı hangi lahiyeler var, hangi lahiyeler var? Edebiyatçı değilim ben ama tabii ki şu düşüncelerimi ifade etmek isterim. Yunus Emre'nin 700. ölüm yıl dönümü, Nizami Gencevi'nin de 880. doğum yıl dönümü. Yunus da bizim, Nizami Gencevi de bizim. Biz birbirinden farklı hiç görmüyoruz. Türk dünyasının, bütün Türk milletinin, buna Azerbaycan Türkleri, Türkiye Türkleri ve diğer coğrafyalarda yaşayan Adriyatik'ten Çin Seddi'ne kadar bütün Turan ellerinde yaşayan Türkleri kapsayarak söylüyorum. Gerçekten de biraz önce Kerim Bey de söyledi. Mesela bizim için Nesimi de bizim, Gencevi de bizim, bir kere yükselen bayrak bir daha inmez diyen Bahtiyar Vahapzade de bizim. Biz gerçekten hiç yani Azerbaycanlı ya da Türkiye Türkü gibi görmüyoruz. Türk dünyasının ortak değerleri olarak görüyoruz. İyi ki yazdıklarıyla, söyledikleriyle milletimize, Türk milletine ışık olmuşlar. Ta 1100'lü yıllardan, 1300'lü yıllardan bugüne gelene kadar çok önemli sözleri, şiirleri bugünlere aktarılmış. Aslında şair olarak çok ön plana çıkmışlar ama şairliklerinin ötesinde hem Nizami Gencevi hem Yunus Emre mutasavvıflıklarıyla, filozoflıklarıyla da bu millete önderlik yapmışlar. Bizim Türkiye Türkçemiz, bugün konuştuğumuz Türkçemizin en büyük kurucularından biri Yunus Emre. Biz hala Yunus'un yazdığı dille konuşuyoruz. Onun için iyi ki varlar, iyi ki Nizami Gencevi var, iyi ki Yunus Emre var. Hepsine rahmet olsun. Çok sağ olun. Siz Karabağ Fondu'na da kitap hediye ettiniz. Ne kadar kitap hediye olundu? Ona bakanlığımızın desteği oldu. Türkiye Cumhuriyeti Kültür ve Turizm Bakanlığı'nın destekleriyle İlesam'ın organizasyonuyla toplam 10 bin adet kitapla bir desteğimiz olacak. Bu tabii ki burada kalacak değildir. Şimdilik yarın bunun toplantısı ve teslim töreni olacak 10 bin kitap ama inanıyorum ki yani yine hem devletimiz hem de sivil toplum kuruluşları bundan sonra da hem Karabağ'a hem Karabağ'daki işte Şuşa'ya, Ağdam'a ya da diğer bölgelere işgalden kurtulmuş her bölgeye daha da artarak yine kitap bağışı yapılacaktır ama şimdilik getirdiğimiz kitap sayısı 10 bin. Çok sağ olun, teşekkür ederim etraflı malumat için. Bəli, bununla bağlı bizim etraflı materiallarımız, sujetlerimiz de olacak. Etraflı malumatımızı ise Real Televiziyasının sıradaki haber bloklarından izleyebileceksiniz. Helalik ise bizden bu kadar.